Bakı şəhərində polislərin vaksinasiyasına başlanılıb. Daxili İşlər Nazirliyinin tibb idarəsinin şöbə rəisi Loğman Zeynalov bildirdi ki, Respublikanın rayon və şəhərlərində polislərin vaksinasiyasını Təbib və Səhiyyə Nazirliyinin müalicə profilaktika müəssisələri həyata keçirəcək və yaxın vaxtlarda rayonlarda da vaksinasiya prosesinə başlanılacaq. Vaksinasiya prosesi Nazirliyin Arif Heydərovan Respublika Hospitalında 1 və 2 saylı poliklinikalarda icra olunur. Keçən müddət ərzində vaksinasiya olunmuş şəxslər arasında hər hansı bir fəsadlaşma hadisəsi baş verməmişdir. Əvvəlcə nəzarətdə olur, təzyiq ölçülür, temperatur ölçülür, problem çıxmış şəxslər nəzarətə götürülür. Ancaq həkimin göstərişi olan əməkdaşlarımıza peyvənd vururuq. Yəni bu bir neçə gündə peyvənd vurduğumuz şəxslərdə heç bir əlavə təsirlər müşahidə olunmayıb, əməkdaşlarımızı peyvənd vurdurmağa çağırırıq, qorxmasınlar, heç bir əlavə təsir müşahidə olunmayıb. Xatırladaq ki, fevralın 6-sından həyata keçirilən vaksinasiya prosesi könüllülüyə əsasındadır.